Görüş var sevinci sığmır illere, görüş var fərəyi bircə an çəkir. Yaşasan ən şirin arzuyla kamla, sevincin sel olar kədərin damla. Ürəkdən verilən xoş bir salamla əli əli sidər, qanı qan çəkər. Ayrılıq həyatda hər şeydən çətin, min bir əzabı var bir məhəbbətin. Gəlməzsən yandırar məni həsrətin, gələrsən nazını zəlim xan çəkər. Şairə rəhmət, sizlərə can sağlığı. Mən növbəti yoldaşlara keçid almaq istəyirəm. İlqar əyləşib, eşqin əyləşib, o cümlədən cavanlar əyləşibdir. Hər birini təbrik edirəm və dəvət edirəm musiqili meydana. Allah sizləri var eləsin. Allah şair Əli Qəmginə qəni-qəni rəhmət eləsin. Əli Qəmginin bir şeiri yadıma düşdü. Qaşqınçılığın təzə illərində yazdığı bir şeir. Kim nə bilir, kim nə çəkir? Hamıdan pünhan gəzirəm. Axtarıram, bəlkə tapım, bir dərsiz insan gəzirəm. Gördüm, çoxu qan ağlayır, bir güləriz görmədim. Məcnun olub axtarıram, tapmıram hər yan, gəzirəm. Nə olsun ki, tanıyırlar, el içində adım, sanım. Kaş nə ola qaydaydı keçmişdəki bircə anım. Qalmayıbdı bədənimdə, quruyubdu ətim qanım. İtirmişəm varlığımı, bircə quru can gəzirəm. Yazıq millət, dərd əlindən baş götürür qaçır çölə. Hey sanıyır həftə ayı, vaxtı keçin elə belə. Bildirməyir dərdlərini, yazıq gəzir gülə-gülə. Dirindəyəndə deyir, qardaş deymə bana, qan gəzirəm. Eşidənlər sözlərimi bu qəmginə gülməsinlər. Yetim payı verirlər ki, yazıqdılar, ölməsinlər. Qırılmışıq soğalarda, bizi arsız bilməsinlər. Demirəm ki, heç bir zaman orada xaliman gəzirəm. Allah Əli Qəmginə qəni-qəni rəhmət eləsin. Allah müzəffər ordumuzu qorusun. Neçə ildi unutmuşam sizi mən. Kaş yenə sinəndə gəzəydim dağlar. Günlərdən dəstələr tutub sədəfli sazıma düzəydim dağlar. Gözəl anda bəyimiz gəlinimiz mağara təşrif buyurdu.